Bizim bugünkü gündə bu qalib ölkə olmağımızın, öz işğalda olan torpaqlarımızı azad eləməyimizin səbəbkarları bu şəhidlərimizlə, əskərlərimizlə, ordumuzlə, Ali Baş Komandanımızla, Vahid Komandanlıq nəticəsində bu ordumuz irəlilədi və torpaqlarımızı işğaldan azad elədi. Yevlaqda 27 sentyabr anım gününə həsr edilən tədbir keçirildi. Tədbir iştirakçıları Yevlaq Şəhidlər Xiyabanında vətənin qəhrəman oğullarının məzarlarını ziyarət edərək üzərinə gül dəstələri düzdülər. Şəhidlərimizin müqəddəs xatirələrinə öz ehtiramlarını bildirdilər. Sonra ağac əkmə aksiyası keçirildi. Saat 12-də şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Artıq 27 sentyabr anım günü kimi qeyd ediləcək və şəhidlərimiz ehtiramla, qürurla yad ediləcək. Əlbəttə ki, gənclərimiz artıq o mühitdə, o şəraitdə böyüyür. Onlar bugün şəhidlərimizin qoyub getdiyi bu vətən üçün örnək, qəhrəmanlıq nümunələrini davam etdirməlidirlər. Allaha şükür, səsimiz gündən günə ucalır. Prezidentimizin sayəsində şəhidlərimizin qanı hesabına, qazilərin canı hesabına, müharibə iştirakçılarının canı hesabına gündən günə irəli gedirik. Çox şükür Azərbaycanımız gündən günə parlaqlanır. Rayonumuzda da bu tədbir yüksək səviyyədə təşkil olmuşdur. Bizim hər birimizin borcumuzdur ki, Azərbaycanımızın ərazi bütövlüyü, suverenliyi uğrunda canlarını fəda etmiş şəhidlərimizin xatirəsini hər zaman yad edək və onların xatirəsini əziz tutaq. Yevlaq Bəşir Səfəroğlu adına Xalq Teatrında Yevlaq Şəhər Mədəniyyət Mərkəzinin əməkdaşlarının hazırladığı ədəbi bədii kompozisiya nümayiş etdirildi. Bildirildi ki, 27 sentyabrın anım günü kimi qeyd olunması vətən müharibəsində qəhrəmancasına döyüşən, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandıran, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə olan dərin ehtiram əlamətinin göstəricisidir. Ağsuda da 27 sentyabr anım günü Şəhidlər Xiyabanında izdihamlı mərasimlə qeyd olundu. Səhər saatlarından insanlar axın-axın Ağsu şəhərindəki Şəhidlər Xiyabanına gələn rayon sakinləri torpaqlarımızın bütövlüyü uğrunda döyüşlərdə şəhidlik zirvəsinə ucalan igid oğullarımızın məzarını ziyarət etdilər. Məzarları üzərinə tər qərənfillər düzdülər. Şəhid Vüqar Quliyevin anası Könül Quliyeva, şəhid İlkin Zülfüqarovun atası Nürəddin Zülfüqarov çıxışlarında vətən uğrunda döyüşlərdə şəhid olan övladları ilə fəxr etdiklərini bildirdilər. Vətən yolunda canlarını fəda edən qəhrəmanların ruhuna dualar oxundu. Daha sonra şəhidlərin xatirəsinə ehtiram olaraq ağac əkmə aksiyası keçirildi. Göyçay sakinləri 27 sentyabr anım günü münasibəti ilə yürüş etdilər. Göyçay rayon icra hakimiyyətinin inzibati binasının qarşısından başlayan yürüş Şəhidlər Xiyabanına qədər davam etdi. Şəhidlərimizin məzarları ziyarət olundu, ruhuna dualar oxundu. Bildirildi ki, şəhid və qazilərimizin sayəsində azad olunan Qarabağda artıq bu abadlıq quruculuq işləri böyük vüsət alıb və həmin torpaqlarda məcburi köçkün düşən vətəndaşlarımız artıq öz doğma yurt yuvalarına qayıdırlar. Bugün mən həm qürurlu, həm kədərli anlar yaşayıram, bu da məlumdur. Ta 2 il bundan öncə Ali Baş Komandanımızın əmri rəşadətli ordumuzun səyi nəticəsində 30 illik erməni vandalizmi sona çatdı və həmin şəhidlərimizin ruhu o Qarabağ torpaqlarında dolaşır. Bugün biz anım mərasimi üçün yığışmışıq və bugün mən də qürurlu anlar yaşayıram. Kədərli anlarla bərabər qürurlu anlar yaşayıram. Çünki şəhid polkovnik leytinant Vidadi Xəlilovun ailəsiyəm. Bugün, məhz bugün elə bir tarixi gün yetişdi ki, cənab prezidentin bir göstərişi ilə xalqımızın qeyrətli mərd balaları, igid balaları vətənin müdafiəsinə qalxdılar. Həmin gün bugünə təsadüf edir, 27 sentyabra. Məhz bu gündən başlayan o işğalçıları qovmaq günü qısa müddət ərzində, 44 gün ərzində bu tapşırığı öhdəsindən gəldi. İmişlidə də şəhidlərimizin anım günü qeyd olundu. Şəhidlərimizin məzarları üzərinə gül dəstələri düzüldü və abidə önünə əkililər qoyuldu. Xatirələrinə ehtiram göstərildi, dövlət himnimiz səsləndirildi. Bildirildi ki, 44 gün davam edən vətən müharibəsində Azərbaycan ordusu işğalçı Ermənistanın silahlı qüvvələrini darmadağın edərək böyük tarixi qələbəyə nail oldu. Bu reallığı yaradan və qələbəmizi təmin edən Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevə, fədakar qalib ordumuzun əskər və zabitlərinə, qazilərimizə minnətdarlıq hissi ilə ifadə olundu. Şagirdlər şəhidlərə həsr edilən vətənpərvər şeirlər söylədilər. Kürdəmirlilər də vətən müharibəsi şəhidlərinin əziz xatirəsini ehtiramla yad etdilər. Kürdəmir rayon ictimaiyyəti Şəhidlər Xiyabanında şəhidlərimizin məzarlarını ziyarət etdi.
Üzərinə gül dəstələr düzdülər. Şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edildi. Şəhər 6 saylı tam orta məktəbin şagirdlərinin hazırladığı Qalib Azərbaycan xalqı və Müzəffər Ali Başkomandan adlı kompozisiya nümayiş etdirildi. Müharibələrin itkisiz olmadığını qeyd edənlər, vətən övladlarının böyük şücaət göstərərək qəhrəmancasına şəhid olduqlarını, şəhidlərimizin bizə bəxş etdiyi misilsiz qələbənin Azərbaycanın tarixinə qızıl hərflərlə yazıldığını vurğuladılar.